Alardı dest namazını, kılardı yaz namazını. Seçirem indi bağrıma, ya eterli de namazını. Gelir yine sen adım, cavan nenesin okşadı. Buyurdu Ali Haşim'e, ne neydi ağzımın dadı. Ne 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 ne. Ölende aşk ebar olup, melulu değil fikar olup, azit değil gebrine evinden rehsifar olup. Aynanı, aynanı. Uzadandı ya Hüseyin, ayaman, ayaman, ayaman. Aha, ay, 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 ay. İstedi gebre koyan şir-i Huda Zehrani, elleri üste alıbdi o güzel tahani. Dedi ey 5-10 gün Ali'nin evinin mehmani, gemi derdin getirip derde beni nalani. İnci dünyat bu gece gebri de rahat Zehra. Uzadan denen ya Zehra, ay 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 ay. Yar hicran çetindi bilsen er yarım, gülü dünündü felek zulmüle hemdem. Xara neylerem baksam uyanmış kapıya mismarı. Gemi hizrinde salıp kızlar ruhun el angara. Ya Zehra, ay ay, doymazdı el Fatime'den. Sen deme doydu. Allah bilini ruhunu gebre nece koydu. İstirdi betulin bedenin tapşıra gebre. Nagah iki el çıktı seda geldi ya muğli. Gettim balamı vermene dinceldi balam. Vermiş idim emi oğlu sana Zehra. Anı selamet, ahir bedeninde yok di özge alamet. De görüm aya bile saklallar emanet. Balamın rengi yarı bariz gül tek saralımdı. Ümmet balamı besliye bu hale salıbdı. Ses verdi ya Hüseyin, ah, ay aman, ay aman, ay aman, ay ay. Dünyadan sensiz elen korkuram ki çok yaşayam hanım. Olam düşer gemi bir kerane Zehra can. Ah hey, gözüm düşür kapıda hey o kanlı mismarım. Çetindi göz kabağında nişana Zehra can. Ay, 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 ay.
aman, ay aman, ay aman, ay ay ay. Horşidi haya seyreladi, bahtı begida, Zahra yaralı, peykarına yattı begida. Aman Allah, ay ah, biz bu şehri sıran garibuk, kapını bağlayalım. Ey Xuda, Ali qoydu Zəhranı qəbrə, qayıtdı evinə, balaların cəm elədi başına. Zeynəb buyurdu, biz bu şəhər içinə qəribuq baba, qapını bağlayaqın, vuraqın baş başa bahəm, özümüz ağlayaqın. Bəzmin matəm bilirsiniz, ziynət idi hər ölənin. Kimi bu şəhri də bizdən sonra var Fatımənin. Bülbülü Zeynəbivəm, olsun mu saralmış çəmənin. Ürəkləri qəmə doldu, cəhanı dağladılar. Verimlə baş başa bahəm doyunca ağladılar. Bilməz idim, nənə gün kimi axşam batacaqsan, bilməzdim nənə Zeynəbi gözdən atacaqsan, bilməzdim nənə qəbridə mənsiz yatacaqsan, ay nənə. Səs verdi nə ya Hüseyn, ax ay aman, ay aman, ax ay ay. Ey burcu hayada, mənə taban, nənə Zəhra. Zeynəb yaralı sinəvə qurban, nənə Zəhra. Zeynəb nənə bu qəbri pərinşan və qurban. Yorğun evdə şam qəriban və qurban, nənə. Mismarıdə gözdağı qalan qan və qurban, ay nənə. Səs verdi ya Hüseyn, ah, ağlar gözünə, Əli gəldi qəm sarasinə, əfsürdə balalarını yığdı başını. Xoşan cümən qurubdi bətul nəzasinə, həl qəlbi yandırar anasız qızların sözü. Ax, etdi xitab Zeynəbi bəxti qərasinə, qəlbim dolubdu müjdəriyəm, oxşama desin. Tərviz ver qızım anovun bəzmi yasinə, xamuş elə çırağı qaranlıq eyləş. Qızım nənə ya Zəhra, qəmün əlini eylədi qəm aşinası Fatım. Gətirdi təngən sinəmi sinən yarası Fatımı. Nə oldu dərd və dəva, nə qaldı Mohsinin sənə. Əlim belimdə qaldı, ey əlimə sansı Fatıma, Fatıma. Səni dün məhrəm yəsrar, Əlim Fatıma can. Ay Zəhra, sən idin munisi dildar, Əli Fatimə can. Kim idin səndən sonra qəmxar, Əli Fatimə can. Aş gözün gör necə bir yari kömək əldən gedib. Sən özün tərk elədin aləmi, tək qaldım mən. Ay var ya gidim diyar azdə mələklər o zaman. Qəm yemən Zeynəb o Zəhra bura bahəm gələcək. Şəhid zərbət sani, nənəm lay lay, nənəm lay lay, hənasini, qəlbinin qanı, nə
nanam loy loy, nanam loy loy. Zavallıqda ay fələç qocaldı məhriban nanam. Yıxıldı asitaniya qabırğası sınan nanam, sınan nanam. Ay aman ay ay. Dedi baba gəl baha məyləşək. Nənəmi ağlayan qapılar bağladılar. Xudayı mən, o üç gün qapıya açıq qalmışdı, hətta qonşular belə gəlməmişdilən Fatimənin yazına. Zeynəb qapını bağladı, elə tazə bağlamışdı qapını. Allah gördü, qapı döyləy. Xanım Zeynəb elə sevindi. Baba, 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 şükür Allaha deyəsən, nənəmi yazına gələn var, baba. Baba, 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 baxdı Əliyə. Əli dedi, qızım, qızım, adət var. Nənənin yasına gələn olsa, qız uşağı gedər açar qapını. Gedi qapını aç, xanım Zeynəb gəldi. Əli gördü, xanım Zeynəb qapını açanda dubara möhkəm bağladı qapını. Qızım, sənə qurban. Qızım, niyə qapını bağladın? Ay Zeynəb, ay Zeynəb. Dedi baba, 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 fikir elədim nənəmin yazına gələn var. Ay baba, ay baba, baba, bunlar nənəmi döyənlərdi. Baba, bunlar nənəmi öldürənlərdi. Nənəmin haqqın qasıb eləyənlərdi. Nənəmə kucədə sili vuranlardı. Ay baba, nənəmi yasına gələylər. Ay baba, söz ver denən ya Hüseyin. Aman ay aman, ay aman, ay aman. Kəfən İsrəli çox həsrət ilə baxdı Zəhrayən. Dedi bir oxşama əvvəl nəvayən. İmam-ı zaman gəldi. Hüseyni ilə zəmbahəm bətulim başınızdən. İki məzlum, iki qardaş, iki göz yaş tökən gəldi. Yapışdı Ümmü Kulsumun əlindən ol xanım Zeynəb. Cənazə üstünə Kərbəla təllin ənən gəldi. Arayı aldı bülbüllər gülü nəvzurda hal ilə. Əzal əhlinə dörd yanan anam vay səslənən gəldi. Əli dedi nən özdən ayrılın. Hərəsi cənazənin bir qumşası zindən öpdü. Amma gördülər İmam Hüseyn ağa ayaq zəmtindən kəfənin bəndin açdı. Qoydu dodaqların xanımın qədəmlərinə. Yana yana dedi nənə biləysən niyə qədəmindən öpürəm. Ay nənə, ay nənə, nənə öpürəm qədəmindən Kərbəlaya tez gələsən. Ay nənə, uzadan denen ya Hüseyin. Subbet aleyyel mesaib. Lau ennehan subbet aleyyem. Sırna layan ya. Andolsun asman bi amuda, kapı dalından hırdalan vücudun, yaralı siniye surent kebude. Allah'ım cana alam bi şuman.